Palmalı Şirkətlər Qrupunun rəhbəri Mübariz Mənsimovun həbs olması barədə xəbər Palmalı Şirkətlər Qrupu tərəfindən təsdiq olunduqdan sonra gün ərzində Mübariz Mənsimovla bağlı müxtəlif xəbərlər dolaşmağa başlandı. Mənsimovun həbsindən bir neçə saat keçdikdən sonra onun azadlığa buraxılması haqqında məlumatlar yayılsa da, Palmalı Şirkətlər Qrupunun mətbuat xidməti Mənsimovun azadlığa buraxılması haqqında xəbərləri təqsib etdi. Ən son məlumatlara görə, Mübariz Mənsimov hazırda İstanbulda polis bölməsində saxlanılır və bu gün məhkəmə qarşısına çıxarılacaq. Qeyd edək ki, Türkiyə hüquq mühafizə orqanları Mübariz Mənsimovu FETÖ terror təşkilatı ilə əməkdaşlıqda ittiham edirlər. Mənsimovun həbs xəbəri Azərbaycan ictimaiyyətində böyük narazılıqla qarşılandı. Əksər siyasi xadimlər və siyasi fəallar Mübariz Mənsimovun həbsində Səcar rəhbəri Rövnəq Abdullayevi günahkar hesab edir. Mənsimovun özü də Facebook səhifəsində bir neçə dəfə Rövnəq Abdullayevin ona qarşı qara axma kampaniyası apardığını bildirmişdi.